Miqren xəstəliyi diaqnozunda artım müşahidə olunur. Bu, dünyada ən çox yayılan üçüncü xəstəlikdir və hər 7 nəfərdən birində rast gəlinir. STV xəbərin qonağı olan Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin nevroloq-refleksoterapevti Ülviyə Səlimova miqrenin genetik keçən növü haqqında danışıb. Hemiprejik miqrenlərdə baş ağrısından əvvəl xəstələrdə görmədə pozulmalar, fotopsiya dediyimiz işıq sayrışmaları ilə yanaşı, əldə, ayaqda, bir tərəflə güçsüzlük, qarışqa gəzmə hissiyatı, keymə, hətta bəzi xəstələrdə nitqin pozulması, danışığın pozulması kimi insult xəstələrində olan simptomlara oxşar simptomlar meydana gəlir. Və bu simptomlar mütləq baş ağrısından ya əvvəl meydana çıxır, ya da baş ağrısı ilə yanaşı olur. Xəstəlik bir neçə dəqiqədən bir neçə saata, hətta günlərlə davam edə bilər. Bu, təbii ki, xəstələri təşvişə salan bir miqren növüdür. Çünki çox ciddi simptomlar müşahidə olunur və xəstələr insult olacaqlarından qorxurlar. Yəni, bu insultdurmu məndə olan, yəni bu bir iflic xəstəliyi demir keçirdiyim. Ona görə həkimə müraciət edirlər. Düzgün diaqnostik kriteriyalara əsaslanaraq lazım olarsa xəstədən anamnez toplanılır, xəstəliyin necə başlanması mütləq soruşulur. Çünki bu genetik keçən bir miqren növü olduğu üçün əsas etibarilə kiçik yaşlardan tutma şəklində müşahidə olunur. Həkim xəstəliyin müəyyən olunma prosesində izah edib. Əgər dəqiqləşdirmək lazım olarsa, yəni ciddi xəstəliklərdən, beyin damar xəstəliklərini inkar etmək kimi bir ciddiyyətimiz yaranarsa, bu zaman xəstədə MRT müayinələri, kompüter tomografiya müayinəsi və digər dəqiqləşdirmək üçün laborator, instrumental müayinələr aparılır. Xəstəlik demək olar ki, dəqiqləşdirmək üçün genetik analizlər aparıla bilər, çünki ailə fərdlərində birində, ikisində varsa, digərlərində də olma ehtimalı varmı, yoxmu? Bunun üçün mütləq genetik analiz verilir ki, bu dediyim kimi iki növdə olur xəstəlik. Bir sporadik forma, bir də ki, ailəsəl forması var ki, ailəsəl formasında əgər ailə fərdlərinin birində, ikisində varsa, digərlərində də olması müşahidə oluna bilər. Sporadik isə ola bilər ki, heç kimdə yoxdur, yalnız bir ailə fərdinin birində var. Bunu biz yalnız genetik testlə müşahidə altına alıb genetik testlə dəqiqləşdirə bilərik. Sonda nevroloq uşaqları erkən yaşından həkim müayinəsindən keçirməyi valideynlərə məsləhət görüb. Erkən yaşda müalicə gələcəkdə ağırlaşan fəsadların qarşısını alır deyə Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin nevroloq-refleksoterapevti Ülviyə Səlimova bildirib.